İctimai Televiziyanın dəstəyi ilə çəkilən bu film ümid edirik ki, çox büyük bir izləyici auditoriyası qazanacaq özünə. Dostlar, filmin ssenari müəllifi, rejissoru, aktyoru Hikmət Rəhimov studiyamızdadır. Hikmət bəy, xoş gəlmişsiniz. Və həmçinin filmdə xüsusi bir obraz olan Respublikan əməkdar artisti Rasim Cəfər, sizin də sabahınız xeyir. Xoş gəlmişsiniz. Dostlar, sizi salamlayırıq ürəkdən. Necəsiz? Əvvəlcə əhvalınızı soruşaq. Yaxşı. Çox yaxşı. Biraz da məsuliyyətli. Kifayət qədər böyük bir layihə haqqında bugün danışırsınız, bir növ hesabat verirsiniz. Hikmət bəy, başlayaq sizdən. Bir qısa məzmun haqqında təbii ki, öncə istərdik ki, məlumat verəsiniz. Çılpaq filmi nədən bəhs eləyir? Əsas ideyası, məramı nədir? Film bundan ibarətdir ki, bir insan, yəni, Sabir adında personaj ki, əsas qəhrəman Rasim Cəfər oynayır. Yaxın bir insanının dəfn eləmək istəyir və bütün gün ərzində o dəfn prosesi ilə məşğuldur. Çox təəssüf ki, dəfn eləyə bilmir. Niyə dəfn eləyə bilmir və bu gedişatda qəhrəmanın başına nə hadisələr gəlir. Bax, bütün onlar hamısı detalları ilə bu filmdə göstərilir. Mən sadəcə bütün məğzi açmaq istəmirəm deyə, nə ona görə. Hansı janrdadır? Dram janrı. Əslində, çox maraqlı bir mövzuya toxunmuşsunuz, Hikmət bəy. Yəni, haradan gəldi bu ideya, bu ssenari çoxdan mı yazılmışdı, yoxsa üstündə işləməyə başladı? 2014-2015-ci illər idi. Bizdə işdə bir yaxın adamın rəhmətə gedəni var idi. Mənim yadımdadır ki, biz qəbir sandığıda onun dəfin prosesi ilə bağlı yer axtarırdıq. Və orada belə bir hadisə ilə qarşılaşdım. İdeya hər... Qaldı belə yaddaşımda. Sonra onu belə zaman-zaman qələmə aldım. Sonra müraciət elədim İctimai Televiziyaya və müsbət rəy verdilər və başladıq. Layihəniz dəstəkləndi. Rasim bəy, sizin əsas qəhrəmanı canlandırırsınız Çılpaq filmində. Biraz öz obrazınız haqqında. Məncə, biraz psixoloji məqamlar burada çoxdur bu filmdə. Belə anladım ən azından treylərindən. Biraz siz də bizim üçün danışın. Bir daha sabahınız xeyir. Bəli, düz buyurdunuz. Əvvəla film çox ağır filmdir psixoloji baxımından. Ümumiyyətlə, filmin çəkiliş prosesi də çox ağır oldu. Çünki səhnələr texniki baxımdan çox ağır səhnələr idi. Hikmətin istədiyi kimi çəkmək üçün. Səhnənin yükü ağır idi. Personajın özü çox psixoloji cəhətdən ağır bir personaj idi. Sağ olsun, Hikmət etimad göstərdi. Çalışdıq nəsə eləməyə. Görək, nə alınıb, inşallah da... Bundan öncə əməkdaşlığınız olmuşdu? Hikmətlə yalnız... Yəni, rejissor aktyor kimi? Yox, rejissor aktyor kimi yox. Hikmətlə yalnız biz tərəf müqabili kimi çalışmışıq filmlərdə. Üçüncü gün adamı, Çaqqal nəfəsi və s. filmlərdə, amma belə rejissor aktyor kimi... Rejissor kimi onunla işləmək necə idi? Aktyor kimi ikiniz də eyni demək olar ki, postdaydınız. Həmkar kimi bir başqa. Amma rejissor kimi komandaları icra etmək, ümumiyyətlə, rejissor kimi onunla çalışmaq nə dərəcədə asan və çətin idi? Asan idi nə mənada? Çünki mən bunu dəfələrlə demişəm. Hikmət özü aktyordur deyə, həm də... Aktyoru bilir, başa düşür. Çox yaxşı aktyordur. Və o səhnəni, səhnədə baş verən hadisəni, səhnə daxili mizanı, yəni özü bütün varlığı ilə hiss eləyir. Və ona görə də, misal üçün, aktyora doğru düzgün yönəldə bilir, ona doğru düzgün tapşırığı verə bilir. Aktyor demiş, Hikmət bəy, biraz filmin heyəti ilə bağlı məlumat verin. Daha başqa hansı aktyorlarımız çəkilib filmdə? Kimlər çalışıb bu ekran iş üzərində? Ayşad müəllim çəkilib, Elşən müəllim çəkilib, Rüstəmov, Elşən Əskərov çəkilib, Azərbay çəkilib, Aydəmir, Cavanşir Məhərrəmov çəkilib, Nadir Məmmədli çəkilib, Vaqif müəllim Kərimov çəkilib, Rüstəmov. Belə yetərincə geniş... Kimin adı yadınızdan çıxsa mesaj gələcək, fikirləşin deyil. Məncə yox. Bir neçə fəlli heyətiniz var idi? Məmmədliyim. Ümumi çəkiliş qrupu götürsək. 20
8-30 arası belə. Yəni bütün heyət. Nə vaxt başladınız çəkilişləri, nə vaxt bitirdiniz və filmin bir coğrafiyasına baxsaq, çəkilişlərin keçirdiyi yerlərə, paytaxt Bakını mı əhatə etdiyi yalnız? Bəli. Bakı, Mərkəz və Abşeron. Martın ikisi biz motor verdi və 9-u bitirdi. Çünki qrafiki biz artıq elə bölmüşdük ki, 8 günə bitirməli idi. Gecə-gündüz çəkdik. Gecə-gündüz çəkdik. Çünki nəyə görə ağır idi bəzi səhnələr? Bəzi səhnələri mən özüm istəyirdim ki, yağış səhnəsi olsun. Təbii ki, yağış səhnəsini çəkmək biraz iki qat ağırdı. Yağın söndürən şlanqları ilə. Yağın söndürən məsələsi var. Aktyorların paltarının yaş olub. Təzdən alınmırsa, quruması var, təzdən olan çəkilməsi var. Bu, biraz zaman da alan bir şeydir. Xəstələnməmişdiniz ki, rəsim. Yaxşı ki, yox. Şükür Allah, hər şey qaydasındadır. Sizin obrazınız bəs, Hikmət Bey? Orada bir xəstə ruhu belə problemi olan bir insanı özüm oynadım. Həm də mənim oynadığım personajın bütün film boyu ərzində heç bir diyaloğu yoxdur. Sözü yoxdur. Sözü yoxdur. Əslində o dəfn olunan insanın oğlunu oynayıram mən. Belə. Bir də bildiyimiz qədəri ilə festivallarda da iştirak eləməsi gözləndir. Eyni fikirdəymişik. Bəli, biz bu barədə İctimai Televiziyanın rəhbərliyi ilə də danışıqlar gedir. Düşünürük ki, film festival həyatı yaşasın və başa vurduqdan sonra çox güman ki, yəqin ki, burada da təqdimat olar. Ümumiyyətlə, hara çıxarmaq istəyirsiniz? Hansı festivallara filmi göndərmək istəyirsiniz? Mən 11-12 siyahı vermişəm. İndi o siyahını yəqin ki, İctimai Televiziya təsdiqləməli. Yaxşı, belə bir sual. Deyək ki, bir tamaşaçı, nə üçün baxmalıdır bu filmə, Hikmət Bey? Necə cavab verə bilərsiniz? Siz də bir aktyor kimi, Rəsim Bey, deyərsiniz. Bir tamaşaçı, indi deyək ki, bu filmin bir festival həyatı düşünülür ki, uğurlu olsun. Ondan sonra, əgər ölkədə də nümayişinə başlanılacaqsa, nə üçün bir nəfər bilet alıb gəlib bu filmə baxmalıdır? Çünki burada bu filmdə baş verən hadisə kez-tez bizim hamımızın qapısında baş verən bir hadisədir. Hamının. Və bizlərin hamımızın qarşılaşacağımız problemlərdən bəhs edir. Ki o problem ki, biz onlarla kez-tez üzləşəcəyik. Sadəcə çıxış yolunu kim necə eləyəcəksə, o artıq hər kəsin özünə aid olanmış. Rəsim Bey, sizin cavabınız? İstənilən halda. Eynən hikmət deyən və bir də əlavə eləmək istəyirəm ki, biz həmşə deyirik kino həyatın gücüsüdür, teatr həyatın gücüsüdür filan-filan. Yəni, bu filmə ona görə baxmaq lazımdır ki, yəni həyatın bu üzü də var. Yəni, burada biz daha çox kiçik insanların, belə deyək, mənən kiçik insanların həyatını görürük, belə həyatın dibində olan insanların. Yəni, həyatın bu üzünü də görmək məncə tamaşaçı üçün maraqlı olar. Məncə siz obrazı çox ustalıqla canlandırmışsınız. Çünki Rasim Cəfər bizim əməkdar artistimizdir. Gənc Tamaşaçılar Teatrının çox aparıcı aktyorlarından biridir. Təşəkkürümüzü bildiririk. Hikmət Bəyin İctimai Televiziya ilə əlaqələri çoxdandır. Vəsiyyət serialında biz sevə-sevə baxmışıq, izləmişik və bu əlaqələrin artıq rejissor kimi bu istiqamətdən də davam eləməyinə şadıq. Xeyirli uğurlu olmasını, düşərli olmasını diləyirik və ümid edirik ki, filmə biz böyük kinoteatrlarda da gedib baxa biləcəyik, böyük ekranda da izləmək şansımız olacaq. Bizim sizə bir sualımız da olacaq. Bu film belə dram janrındadır, söhbətimiz belə çox nəsə dramatik gedir. Biz deyirik ki, günümdə bayaqdır, bir qədər bu belə nikminliklə bitirək. Bugün xroniki yorğunluq sindromu günüdür. Xayiş edirəm, bu mövzuya da belə ilişib qalmayın, bunu da çəkirik kənara və biz mövzu üzərindən yola çıxaraq belə bir sualla tamaşaçılara səsləndik ki, sizə ən çox nə yorur? İndi deyəcək ki, cavab da negativ olacaqdır. Yenə də bilirsiniz məni bu həyatda ən çox nə yorur? Son zamanlar deyək də, son zamanlar ən çox nədən yorulmuşsunuz? Nə yorub sizi? Maddi, mənəvi, hər şey ola bilər. Hikmət Bəy deyəcək, mən o qədər yorulmuşam ki, cavab verə bilmirəm artıq. Doğrudan bu filmdən bağlı biraz montaj prosesi falan yordu. Bəzən sosial şəbəkədə nəyisə paylaşırsan, çox belə...
çox belə dəxlisiz suallar verir. O dəxlisiz suallara cavab vermək istəmirsən, verməyəndə də insanlar hiss edirsən ki, incir. Bu adamı biraz yorur ki, əgər bir şey haqqında məlumat veriləcəksə bunu, yəni iş haqqında da məlumat veriləcəksə bunu ətraflı mən yaza bilərdim orada. Əgər bir şey yazılmıbsa, deməli hələ bu iş haqqında bəzi məlumatlar deyilməli, deyil ki, deyilmir. Aydındır. Düşünməyə vaxtınız qaldı, Rəsim bəy. Nə yorur, bilmirəm. Bəzən... Yəni, qəti yorğunluğunuz yoxsa, hər şey okeydir, süper. Heç narahat, cavab vermək zorunda deyilsiniz. Yoxdur elə bir şey? Yox, var, boşluqdan yoruluram çox. Təzə bir senari lazımdır, təzə bir film lazımdır. Təşəkkür edirik, dostlar. Təkə belə bir boşluq da olmasın, həmişə başınız yaxşı yaracılığa qarışsın. Əziz dostlar, biz İctimai Televiziyanın dəstəyi ilə çəkilən və həqiqətən də uğruna inandığımız Çılpaq filmi haqqında danışırdıq. Filmin senari, müəllifi, rejissoru, aktoru buradaydılar. Düzün, mən belə danışdıqca siz bəlkə 3-4 nəfər saydınız, amma burada 2 nəfər idi. Sizlə əsas yaracı heyəti burada iştirak edirdi. Uğurlar dostlar. Təşəkkürümüzü bildiririk sizə. Uğurlar arzuluyuruq. Ən gözəl layihələrdə sizi burada qonaq eləmək arzusu ilə necə deyərlər. Var olasınız.